insanın en yakın, en ağıllı, en sadık dostudur yüreği. Ne derdi var, yüreğine deyir. Yüreğiyle baş başa kalıp onu dinledikçe öten günler yada düşür. Ömür sayfalarının hem kederli, hem sevinçli anlarının hatirelerini yaşadan hikaye herkese çok azizdi. Bu hikaye kaygısız uşaklık, şirin gençlik hatireleriyle doludu. Xatirələr körpüdür keçmişlə indiki arasında. Çətinliklərlə üz-üzə gələndə yalnız xatirələrlə özümüzdə təskinlik tapırıq. Yaddaşsız həyat bir heçdir. Yaddaş körpüsü dağılırsa həyatın mənası itir. Siz ömür doyumluq deyil proqramına baxırsınız. Daşkəsəndə doğuldum, Daşkəsənin Uşaqlar kəndində. Tale ilə gətirdi ki, dağ gəldi, aran oldu, gəldim şəhərə köçdüm, təsirimi Gəncədə aldım. Yay olanda, may olanda tut ağacının altında böyük bir qonaqlıq düzələrdi. Ömrümün ən gözəl səhifəsi uşaqlıq illərimə təsadüf edir. Kitabları qoltuğuma vururdum, gedirdim bu oyunları otara-otara. Və bir də görürdüm ki, mən o qədər kitablara alid olmuşam ki, bütün hal qoyunları itirmişəm. İstəyirdim ki, işləmək. Evdə də deyirlər, yox, orada uzaqda getmək olmaz. Və mən dedim ki, mən şans verim, mən 2 ay müəllim işləyim. Elə oldu ki, xoşum gəldi oradan, qaldım. Biz gəldik və burada daşı daş üstə qoyduq, ev tikdik. Burada uşaqları böyütdük, uşaqları oxutduq. Sinəmə söz kimi sığınıb axşam, ulduzlar içində oyaq deyirim. Harda ki, yuxuma haram qatmışam, orada doğulubdur halal şeirim. Yalnız xatirələrlə yaşamaq da olmaz. Bəzən insan keçmişdə baş verənləri elə bəzəyir ki, sonra həqiqətlə xəyalları arasındakı fərqi də itirir. Əgər cavansansa, xatirələrə çox dalma. Bunun üçün qocalıqda xeyli vaxtın olacaq. Mən 1962-ci ildə Şairlər Diyarı Qazax rayonunun Çaylı kəndində anadan olmuşam. Çox qeyrətli bir atam var idi. Həmcə Qazaxda ona deyirdilər, qoç kör oğlu. Yəni belə vuran, tutan, sambalma kişi deyə belə. Aşıqlı, qonaqlı, qaralı. Anam da evdar qadın idi. Evimiz də çox qonaqlı, qaralı idi. Hamı deyir ki, anamın adı Feliraydı. O evdə deyirdi, Feliraydı ki, yəni də o boyda gələnə gedənə cavab verə bilir. Çox qoçaq bir qadın idi. Dil ağzı özündə, abırı, həyalı. Daşkəsəndə doğuldum, Daşkəsənin Uşaqlar kəndində, bir dağ kəndində. Tale ilə gətirdi ki, dağ gəldi, aran oldu, gəldim şəhərə köçdüm, təsirimi Gəncədə aldım. Həm orta təhsilimi, həm ali təhsilimi və bu uşaqlığımla yeniyetməliyim arasında bir qəribə tali yaşadım. Yay olanda, may olanda tut ağacının altında böyük bir qonaqlıq düzələrdi. Azərbaycan demək olar ki, ən məşhur aşıqları bizim evdə saz çalıblar. Ömrümün ən gözəl səhifəsi uşaqlıq illərimə təsadüf edir. Həmişə fikirləşirdim ki, elə bir qabiliyyətim olardı, elə bir istedadım olardı. Mən bu gözümlə gördüklərimi qeyd ala bilərdim. O vaxtı da indiki kimi rəngarəng keçidli avtomobilləri yox idi. Qəzəlli bir də belə deyək.
bizim kəndin o dağlarına aşağı-aşağı gedəndə bir də gördüm ilahi, əlim az qalır ayaq çata. Bir uşağın birdən-birə ayı belə heyranlıqla görməsi, mən indi də zaman-zaman keçdi ki, mən ayı nə qədər yaxından görmüşəm, nə qədər hiss eləmişəm. Və ondan sonra gördüm ki, ay əbədi olaraq məndən bağlandı. Sonra həmən bu dostluq mənim taliyyəmə köçdü, ağrılarıma dayaq oldu, ümit yer oldu. Atam mənim əlimdən tutub məktəbə getdiyi mənim yaddaşımda qalan ən gözəl günlərdən biri idi. Sonra biz məktəbdə ilk dəfə Ziri müəllim var idi. O mənim ibtidai sinif müəllim idi. Yaxşı sinif yoldaşlarım var idi. Çox gözəl müəllimlərimiz var idi. Sonra biz məktəbdən qaça-qaça gəlirdik evə, yemək yedik. Bir az istirahat elədikdən sonra çıxıb uşaqlarla. O vaxtı beşdaş var idi. Beşdaş oynayırdıq. Sonra çatı-çatı deyirdik də. Belə iki nəfər ipi tuturdu, biz ortasından oparırdıq. Çox qayğısız uşaqlıq illərim olub. Demək olar ki, nənə, baba, əmi, hamı bizim nazımızı çəkib. Mal qara var idi, ara bir qoyun otarırdı. Mən də bir balaca bir çoban idim o vaxtlar. Amma qoltuğumda kitablar var idi. Kitabları qoltuğuma vururdum. Bir balaca əl ağacım da var idi. Gedirdim qoyunları otara-otara və bir də görürdüm ki, mən bütün hamı qoyunları itirmişəm. O qədər kitablara alid olmuşam ki. Taleyimin müəyyən ögey səhifələri də var. Bir misranı xatırlamaq istəyirəm ki, bu Əhməd Elvurusun şeiridir. Mənim yaddaşımda daha çox qalıb, deyir ögey ana pis deyil, balama qismət olmasın. Yəni dünyada insan taleyində ögeylik onun yaşından asılı olmayaraq, bütün zamanlarında həmişə onunla bir yerdədir. Ancaq mən nişbin adamam. Mən həmişə mənə deyirlər ki, siz həmişə gülümsüyürsünüz. Doğrudan mən günəşi sevən adamam. Mən hər gün dururam. Sübh ışığına baxıram, görürəm ki, pəncərəm məndən qabaq durur. Mən istəyirəm ki, daha tez duram. Görürəm ki, pəncərəmin ışıqları, pəncərəm məndən tez durub. O ışığı, bayırdakı ışığı içəri gətirir. Mən 80-ci ildə Nəsrəddin Tusi adına Afinin fizika fakültəsinə qəbul oldum. 84-cü ildə Daşkəsən rayonunun Molla Həsənli kəndinə təyinatla getdim. Taleyi elə gətirdi ki, mən orada ailə həyatı qurdum, məktəbin direktoru ilə. Sonra 88-ci ildə Gəncə şəhərindən ev aldı, köçdük. İki oğlum, bir qızım oldu. Hal-hazırda 3 nəvəm var. Yetmişinci ildir, yayın qızmar çağları, gecə gündüz kitabdan ayrılmıram. Məsələn, imtihan prosesində müəllim dedi ki, biz sizə 4 yazırıq. Deyəndə biraz qəlbimdən bir nisfi keçir. Deyib, xahiş edirəm ki, mən 4 qiymət almaq istəmirəm. Deyəndə belə gülümsədi, dedi, onda cavan olar. Əgər siz bizim cavabı verdiyimiz suala cavab verməsəniz, biz sizə 2 yazacaq. Dedim, olsun. Dedi, Qaytar ana borcu şeirinin müəllifi kimdir? Onda mənim məsələ yaşıma görə hələ mən orta məktəbi yenicə tutarmışdım. Amma Əli Kərim içimdə bir Əli Kərim poeziyasının sevda var idi. Dedim, o şeiri mən əzbər deyə bilərəm. Bizim çox gözəl böyük şairimiz, bizim unikal şairimiz, çox novator şairimiz Əli Kərimin şeiridir. Deyəndə müəllim üzümə baxdı. Dedi, sən təbrik edirəm. Ruh şad olsun Əli Kərimin. Əli Kərim mənim bir qapaçdır. Bir düğünün sirrini açdı. İki mininci ildə mən hiss etdim ki, ətrafdakı hadisələrə qarşı məndə şiir yaranır. Sonra bir dəfə televiziyaya baxırdıq, gecə saat 12 idi, qaza haqqında veriliş verirdilər. Orada baxırdım ki, o dahi şəxsiyyətlər televiziyada elə şəkildə belə qabardıb göstərirlər ki, həyəcandan ürəyim belə az qalırdı ki, köksümə sığışmırdı. Mən sual gəlir ki, nədəndir güclüdür sənin torpağın?
Düz səhərə qədər mən 18 bənd şiir yazdım həmin günü. Bu mənim üçün doğrudan bir möcüzə oldu ki, yəni özüm oxuduğuma baxırdım ki, doğrudan mı bunu mən yazmışam. Mənim həyatımın bir fəaliyyəti də ədəbiyyatla bağlıdır. Azərbaycan Yazıçılar və Jurnalistlər Birliyinin üzvüyəm. Bir neçə kitablar da yazdım. Amma bu kitabların ərsiyə gəlməsində bizim evin xanımının bana diqqəti, son dərəcə onun üzündəki o uşaq məsumluğu, kitablarımı görəndə mən hiss eləmişəm ki, kitabı əlinə alır, sanki bir körpəsi kimi onu sinəsinə çəkir. Və bu duyğu sonra məndə çox qəribə hiss yaratdı ki, mən bu dünyada, bu dünyanı tək yox, həm də öz sevgilərimlə fəth eləmişəm. Mən öz xanımımla bütün həyatım çətinliklərini, elə olub ki, elə zamanlarımız olub ki, bizim illərimizin bir qismi lap kirələrdə də olubdur. Amma mən həyatda çox dikbin olmuşum. Bax, bu yaşadığım kənd, Müştəfə kəndində biz gəldik və burada daşı daş üstə qoyduq, ev çizdik, burada uşaqları böyütdük, uşaqları oxutduq. Biz yaxşı mənada ev olduq, həyat olduq, ışıq olduq. Amma bunların hamısı son dərəcə mən deyim ki, insanın içindəki sevgisinlə, ailəsinlə çox bağlıdır. İstəyirdim ki, işləmək. Evdə də deyirlər, yox, orada uzaqda getmək olmaz. Mən dedim ki, mən şans verim, mən 2 ay müəllim işləyim, necə deyərlər, o həvəsimi yaşayayım da. Elə oldu, bacımı da mənə qoşdular, getdik Daşkəsən rayonuna, onların sənin kəndində. Getdik ki, orada çox gözəl bir abı hava idi. Hansı ki, baxdım ki, hamısı cavan qadırdı, məktəbdə işləyənlər. Mən də indi 3 ay qalma, işləmək əvəzinə, elə oldu ki, xoşum gəldi oradan, qaldım. Bir də gördüm ki, orada bir neçə nəfər mənə evlənmək haqqında təklif elədilər. Ancaq sonra yoldaşımla qismət eləymiş də, şükür. O da məktəbin direktoru idi, İrəziyyət müəllimi idi, savadlı olan idi. Elə oldu, ondan ailə qurdum. Mənim atam çox qəribə bir adam idi. O uşaqları böyüdə-böyüdə həm də onların toyunu görürdü öz fikirlərində. Öz gəlini görürdü, gələcək gəlini. Bir atamın arzusu idi. Mən bir aqsaqqal tövsiyəsi idi, bir aqsaqqal xeyir duası idi. Və mən də atamın xeyir duası, həmişə mən atama tanrımdan sonra ən böyük güc kimi baxmışam. Və mən bu atamın bu arzusuna mən də sevgimlə cavab verdim. Və biz Lətafət xanımla ailə qurduq. Ailə qurduqdan sonra artıq baxırsan ki, çətinliklər səninlə qarşılaşır. İşə gedirsən, evladları böyüdürsən, onların məktəbindən məşğul olursan, yəni dolanmaq haqqında fikirləşirsən ki, biz necə eləyək ki, ev düzəldək, uşaqların ehtiyacını ödəyək. Yəni, şükürlər olsun Allaha ki, ağlımız, şüurumuz yerində olub, bu işin ötəsindən gəlmişik. Sevginin tarixçəsi olmur, sevginin günü olmur, sevgin an olmur. O bir qəflət hadisədir. Və o necə gəlirsə və bir də görürsən ki, sən bu dünyanın bir güclü bir qəhrəmanına çevirirsən. Və bir də görürsən ki, bu dünyanın bir yaz adamlar şeirə çevirirsən. Müəllim yaxşı peşədir, ancaq axır vaxtda demək olar ki, çox çətinliklər var, çox. Siz necədir? Şagirdlərində psixologiyası dəyişib valideynlərində. Əvvəlki abı-hava daha qalmayıb. Siz necə? Əvvəlcə müəllimə daha çox hörmət var idi. İndi elə bir biz şagirddən asılı vəziyyətdə qalmış. Uşaqla evdə də olur da, uşaqla həddən onu əzizlədiyin kimi, səhvin də üstündə nəsə deyə bilərsən. Adicə bir az səsin tonunu dəyişəndə deyirlər ki, yox, uşaqla elə danışmaq olmaz.
Bir xatirə yadıma gəlir. Bu bizdə Gəncədə bir xan bağı. Mən tez-tez ora gedirəm özümlə bir təhlikdə, tənalıqda qalmağı sevirəm. Görürdüm bir yaşlı kişi oturub, əynində də qalın bir palto payız aydı. Payızın xəzəli də bütün xan bağını elə edib ki, qəribə bir rəsm çəkir. Amma bu qoca sakitcə oturub, beləcə günəşə baxır. Mən də onun yaxınına gəldim, salam verdim. Dedi ki, oğul, nədir, nəsə sözlə adam oxşuyacaq. Dedim, valla, gəldim ki, sizlə həm söhbət olum. Dedi, bilirsən mən, mənim yaşım 80-i addıyıb, amma mən hər gün günəşə gəlib burada tamaşa edirəm. Sanki hər dəfə günəşlə görüşəndə növbəti bir səhərə elə bil qapı açılır. Elə bil mən güclənirəm, elə bil mən həyata bağlanırım. Müəllim şərəfli peşədir, yaxşı peşədir. Mən müəllim haqqında çoxlu sayda şeylərim var. Bilmirəm günəşdir, yaydır, siman, sayəndə nurlanır, yer göyə siman. Əgər ki gətirsə kimsənə iman, xoşbəxt gələcəyə qapı açacaq, özü də nurlanıb işıq saçacaq. İlk kitabım mənim 1997-ci ildə, 97-ci ildə çap olub. Orada bir şeir mən həmişə yadımdadır. Deyir, baxışın könlümün ümid ocağı, həsrətin şeirimin sətirləridir. Yollara tökülən çınar yarpağı, gizli sevgimizin ləpələri. Eşidəndə ki, bizim məktəbin şagirdləri hansısa bir müəssisədə bizim məktəbin adını təmsil edir, ürəyimiz dağa dönür. Əlbəttə ki, öz uşaqlarımız kimi onların yaxşı günü də bizim üçün yaxşıdır, pis günü də bizim üçün kədərdir. Necə ki, öz uşağına yaxşı günündə sevinirsən, pis günündə kədərlənirsən. Ancaq bəzən də elə olur ki, o məktəbdə çox dəcəli edən uşaqlar. Baxırsan ki, böyüdükdə sən qarşında gəlir, bəlkə də o yaxşı uşaqlardan çox onlar sərcan yandırırlar, salam verirlər, durub yer göstərirlər. Onda da fikirləşirsən ki, həyatı dərk ediblər də, o da bir uşaqlıq idi, keçib gedibdir. İnsanın ruhu nağıldır, insanın xatirələri nağıldır və bu nağıldan uzaqlaşmaq lazımdır. Bu nağıllar bizi dünyaya bağlayır, sabaha bağlayır, gələcəyə bağlayır. Ömür çox rəngarəngdir də, həmişə ya xoşbəxt olmaq olmur, xoşbəxtlik də, bədbəxtlik də nisbi götürülür də. İnsan həmişə gülə bilməz ki, insan həmişə ağlaya bilməz ki. Məsələn, torpaqlarımız azad oldu, ömrümüzün ən xoş günlərini yaşadıq. Ömür həmişə şirindir, məsələn, indi 62 yaşım var, yaş öz işini görür, ancaq ürək o sözü demir. Xəyallar da həmişə keçmişə qayıdır. Yaşlaşdıqsa insan, keçmişlə yaşayırsan. Ən çox o günlər xatırlayırsan, o xoşbəxt anları, kədərlər anları yaşayırsan. Yaxşı günləri daha da çox xatırlayırsan. Hansı ki, qəlbi qaraldan günləri də heç yada salmaq istəmirsən. Həyatdan doyma olmaz. Biz həyata sevgimizi, biz bu torpaqlar, vətənimizi, torpağımızı, bizim torpaqdakı olan ışıq, dünyada belə işıq yox. Mən elə olub ki, başqa ölkələrdə doğulmuşam, başqa xarici ölkədə doğulmuşam. Amma öz torpağıma, öz kəndimə, öz yuvama həmişə. Dünyanın ən şirin yuxunu evdə yatmışam. Çox mərtəbəli, çox dəbdəbəli binalarda olmuşam. Amma bu kəndələn evin yuxusu dünyanın heç bir yerində yox. Sinəmə söz kimi sığınıb axşam, ulduzlar içində oyaq deyirin, hardakı yuxuma haram qalmışam, orada doğulubdur, halal şeirim. Bir müdrik insan demişdi, 20 ildən sonra siz etmədiklərinizə görə daha çox peşman olacaqsınız, nəinki etdiklərinizə görə. Heç vaxt peşman olmayın, seçim sizindir, hərəkət edin, irəli gedin. Siz Ömür Doyumluq Deyil proqramına baxdınız. Thank you.
Altyazı M.K.